Leyla Bədirbəyli 1920-ci il yanvarın 8-də Bədirbəyovlar nəslindən olan Ağalar bəyin ailəsində dünyaya göz açıb. Balaca Leylada incəsənətə marağı anası Bikə xanım yaradıb. İxtisasca həkim olan Bikə xanım həm də incəsənətə bağlı insan olub. Tez-tez Əli Bayramov klubundakı Qadınlar Dərnəyinə gedən ana balaca Leylanı da rəqsə qoyur. Leylanın incəsənətə gəlişi də o vaxtdan başlayır. O, gözəlliyi, zərifliyi, istedadı ilə qısa müddətdə hamının sevimlisinə çevrilir. Leyla Bədirbəyli səhnəyə çox gənc yaşında çıxıb. Onu 13 yaşında Filarmoniyanın mahnı və rəqs ansambulina qəbul edirlər. 3 il sonra isə Filarmoniyanın solisti olur. Burada sonralar həyatımın günəşi adlandırdığı dahi Üzeyir Hacıbəyli ilə tanış olur. 1938-ci ildə Moskvada keçirilən Azərbaycan mədəniyyəti günlərində iştirak edir. Stalin tərəfindən Azərbaycan gözəli adlandırılan Leyla Bədirbəyli üçün xüsusi rəqslər hazırlanır. Toy və Əlibaba Məmmədovun bir dənə sən bir dənə rəqsləri məhz onun üçün yazılıb. Leyla Bədirbəyli Filarmoniyada çalışdığı illərdə Ayna, Bakının İşıqları filmlərində çəkilir. 1941-ci ildə isə aktrisanı Azərbaycan Dövlət Akademik Dram Teatrına dəvət edirlər. Teatrda ilk rolu Rəsul Rızanın Vəfa əsərində olur. Cəfər Cabbarlının Almaz piyesindəki Almaz isə ona daha çox tamaşaçı sevgisi qazandırır. Mədəni cəmiyyət bu gündə yaşaya bilməz. Yeni kəndə yeni yaşayış lazım. Bunun üçün də yeni yol adına bir kalxoz dərdir. Andrey, yavaş-yavaş gəldim ətləb üstə. Mənim sözüm yoxsul və ortabab kəndlərədir. Sizin yaşayışınız çox ağırdır. Təbiyyət sizə çörəyi çox baha qiymətə verir. Torpaq sizin əməyinizi və ömrünüzü udur. Bu ağır haldan siz fəhlə sinifinin və şəhərin köməyi ilə dəmir atlarla, dəmir qanatlarla çıxırlar. Lazım deyil bizə şəhərin köməyi. Şəhər bizi soymaq istəyir. Lazım deyil bizə şəhərin köməyi. 1945-ci ildə Üzeyir Hacıbəyli Leyla Bədirbəylini Arşın Malalan filminə dəvət edir. Aktrisa filmdə Gülçöhrə obrazını məharətlə oynayır. Bu uğurlu roldan sonra yeni filmlərdə çəkilir. Səbuhi, Dəli Kür, Dərviş Parisi Partladır, Qanlı Zəmi, Kişi Sözü, Onun Böyük Ürəyi, Görüş filmlərində yaratdığı bir-birindən maraqlı obrazlarla Azərbaycan kinosuna rəngarənglik gətirir. Həmin filmlər bugün də tamaşaçıların çox sevdiyi sənət inciləridir. Bir məni yaxşı-yaxşı başa sal, görüm, axı nə olub? Nə olacaq? Sənin o Frəngistandan gəlmiş çör-çöp yığan qonağın qardaşın oğlunu yolundan azdırıb özü ilə Parisə aparır. Nə? Şahbaz özü dedi mənə, bir də qızın şərəfmisi. Nəyə gülürsən, akşi? Boş sözdür. Sən elə hər işi boş tutursan. Cavan uşaqdır. Bəlkə o frəngli bir para sözlər danışır. Uşağın ağını uğrayıbdır. Evin kişisisən. Hər ikisini çağırtır. Bir soruş, deyinən bax, bu nə işdir, bu nə sözdür? Ha? Onun sənəti yüksək qiymətləndirilib. Leyla Bədirbəyli Azərbaycan SSR xalq artisti və Azərbaycan SSR dövlət mükafatı laureatı idi. O həm də keçmiş Sovetlər İttifaqında Stalin mükafatı alan 3 qadından biri olub. Aktrisa 40 illik səhnə həyatında ulduz kimi parladı. Tamaşaçıların yaddaşında xanım xatın qənirsiz gözəl kimi qaldı. 80 illik ömründə Azərbaycan gözəli adını da qoruyub saxladı. İncəsənətimizin, teatr və kino sənətimizin parlaq ulduzu bugün də öz yadigar rolları ilə insanların üzünə təbəssüm bəxş edir. Mən dünən şəhərdə onların hamısını gördüm. Sən orada bir gözəl görmədin. Mən ömrümdə ancaq bir gözələ rast gəlmişəm. Və ona demək istəyirdim. Ah, lənətə gələsən. Necə? Yox. Lənətə? Mən o motosikletdəki axmağı deyirəm. Bu mənim qardaşım. Kamil? O motosikleti hardan alıb? Anam alıb. Nəsillər dəyişəcək, səhnəmizin gözəllik pərisini, Leyla Bədirbəylini hər zaman sevə-sevə izləyəcəklər. Bu isə o deməkdir ki, o gözəlliyi, sənəti və şəxsiyyəti ilə ikinci ömrünün əbədiliyini imza atıb. Səmaya Quliyeva, Mədəniyyət Xəbərləri.